Ermənistanda xaos davam edir. Biqaz Novosti Armeniyaya istinadən xəbər verir ki, Başnazir Nikol Paşinyanın Mənim Addımın Partiyası təcili iclas çağırıb. Mənbənin verdiyi məlumata görə, partiyanın təcili toplanmağı Paşinyanı vaxtından əvvəl istifaya göndərməklə bağlıdır. Qeyd edək ki, Telegram kanallarında yayılan görüntülərə görə, İravanda zirehli texnikalar iqamətgahın önünə yığılıb. Erməni mediası bu gecə Paşinyan üçün sonuncu ola biləcəyini yazır.